İnsan doğrudan da zamanı düz tanısa, bu sadə həqiqəti başa düşər ki, dünyada müvəqqəti qalacaq. 70-80 il ən çoxu dünyada qaldığı müddətdir, indiki ömür. Bu çox qısa bir müddətdir. İnsan bunu tam həqiqəti ilə başa düşərsə, anlayarsa, həyata baxışı dəyişər. Dünya gözündən düşər. İnsan doğrudan da əqli baxımdan yetkinliyə çatsa, başa düşər ki, 70 il sonra, yəni sabah. Bu qədər qısa bir müddətdir. Bunu insan tam həqiqəti ilə başa düşməyibsə, deməli, zaman məfhumunu tam anlamayıb. Ələl-əssalam buyurur, o kəs ki, sabah diri qalmağını istəyir, sabah yaşamağını istəyir, deməli, əbədi yaşamasını istəyir. Sabahla əbədiyyət arasında bu nöqteyi nəzərdən fərq yoxdur. Sən əgər ölümümü təxirə salmaq istəyirsənsə, deməli, əbədi qalmaq istəyirsən. Bu hissəndə həmişə var. İnsan əslində əbədiyyət istəyir. Bunun fərqində olmalıdır. İnsan əbədiyyət sorağındadır. İnsan bunu anlamalıdır ki, əbədiyyət istəyir. İnsan zaman məsələsini özü üçün həll eləməlidir. Mən əbədi varlığam və bu dünyadan getməliyəm. Çox qısa bir müddət mən bu dünyada qalacağım. Çox qısa bir müddət. Bizim dərk eləməli olduğumuz həqiqətlərdən biri bu məsələdir. İnsan zamanı düzgün dəyərləndirərsə, ahirətə bağlanar. İnsan bunu başa düşərsə, bir dəfə desələr ki, sən orada əbədi qalacaqsan, bu söz insana bəs eləyər. Əbədi olaraq ahirətdə qalacaqsan. Biz bunu çox eşidirik ki, biz əbədi qalacaq ahirətdə. Amma dərk eləmirik. Biz bir səviyyəyə çatmalıyıq ki, mənəvi təkamülə çatmalıyıq ki, bu sadə görünən həqiqəti dərk eləyək. Əbədiyyəti dərk eləmək çox mühüm məsələdir. Əbədiyyəti hiss eləmək çox mühüm məsələdir. Əgər insan əbədiyyəti dərk eləsə, onun vücudunda həyəcan yaranar. Əgər biz eşidiriksə ki, biz əbədi olaraq ahirətdə qalacaq, həyəcanlanmırıqsa, bu his bizə sevinc bəxş etmirsə, bütün vücudumuzu bürümürsə, deməli, biz başa düşməmişik əbədiyyət nədir. Bu çünki elə-belə xəbər deyil. Bu insan üçün çox mühüm xəbərdir, çox vacib xəbərdir. İnsan başa düşsə ki, əbədi var olmaq nədir? Əbədiyyət xəbəri insan üçün ən mühüm xəbər olar, ən xoş xəbər olar. Bu elə bir xoş xəbər olar ki, bunun sevinci hər şeyi yaddan çıxardar, insana unutdurar. Ahirətdə, qiyamət günündə, Allahın qarşısında dayandığımız zaman ən mühüm xəbər hansıdır? Ən vacib, ən xoş, şad xəbər hansıdır? Ən gözəl müjdə hansıdır? Bu xəbərdir. Fədxuluha xalidin. Buyurun cənnətə əbədi qalmaq üçün. Ən vacib xəbər cənnətə daxil olanlara demir, gedin cənnətə, bundan kifayətlənmir. Fədxuluha dalıca dərhal buyurur ki, xalidin, əbədi qalmaq üçün. Bunu insan adlı varlığa deyir. Allah bilir ki, insanın dərdi, yeganə dərdi əbədiyyət dərdidir. İnsan həmişə əbədiyyət eşqi ilə yaşayır. Əbədiyyətdən onu qopardacaq şey ölümdür deyə ölümdən qorxur. Anlamır ki, ölüm onu əbədiyyətə qovuşdurur. Bir varlıq ki, onun əsas qəmi, qüssəsi əbədiyyətə çatmaqdır. Allah o müjdəni verir ona. Ki, sən əbədi qalacaqsan cənnətdə. Yox olmaqla insanın arası yoxdur. İnsan yox olmaqdan qorxur. Allah da arxain edir adamı cənnətə daxil olanda ki, get əbədi qalmaq üçün. Deyirlər, bu sözün sevinci cənnətə getməyin sevincindən artıqdır insan üçün. İnsan ən gözəl yerə də getsə, desələr ki, get bir müddət qalacaqsan, sonra yox olacaqsan, o sevinməyəcək. Yoxluq varsa qarşıda, nə gözəl cənnət olursa olsun, əbədiyyət deyilsə, insanın halı pərişan olacaq. İnsan cənnətdən çox əbədi qalmağa sevinir. Və bu əbədiyyət hissi az bir his deyil, böyük bir hissdir insan üçün. Bunun üzərində insanın düşünməsi lazımdır.
Biz dünyadayken bu sadə həqiqəti tam şəkildə anlamalıyıq ki, biz əbədi yaşayacağıq, biz əbədi varlığıq. Anlasaq ki, əbədi varlığıq yuxu əlimizdən çıxar. Odur ki, Əbu Zər deyir, elə bir cənnət tanımıram, onu arzulayan ayağını uzadıb yata bilsin rahat. O elə bir şövqdür, həyəcandır ki, adamın bütün vücuduna hakim olur. Doğrudan da mən əbədi yaşayacağım. Bunu tam vücudu ilə anlasa insan, bütün sevinç onun vücudunu büyüyər. Əgər biz dünya qəmi ilə qəmlənir isə, deməli bilmirik əbədiyyət nə deməkdir. Dünya bizi qəmləndirirsə, deməli əbədiyyəti dərk eləməmişik. Bunu eşitməklə düzəlmir, zəhmət çəkmək lazımdır. İbadət istəyir, namaz istəyir, oruc istəyir, gecə namaz istəyir ki, insan tap başa düşsün ki, əbədi bir varlıqdır. Təfəkkür lazımdır. Əbədiyyəti başa düşmək mənəviyyətin bir mərhələsidir. Asan ələ gəlmir. Bir insan əbədiyyəti başa düşübsə, bunun səviyyəsinin göstəricisidir, deməli səviyyəli adamdır. Əqli təkamülə ehtiyac var, ağlın çiçəklənməsinə ehtiyac var. İnsan başa düşsün ki, əbədiyyət nədir? Əbədiyyəti dərk eləsin. Dünya müvəqqəti olmasını, dünyanın müvəqqətiliyini tam anlasaydıq, özümüzü öldürməzdik bu dünya üçün. Anlasaydıq, ahirət işlərinə bu qədər həvəssiz olmazdı. İbadətə bu qədər həvəssiz olmazdı. Biz anlasaydıq ki, əbədiyyət var və dünya müvəqqətidir, dünyanın hamısını bizə versələr, razı olmazdıq günah eləyək. Biz kəş başa düşərdik ki, burada qaldığımız müddət bir gün tamam olacaq. Elə bilirsiniz, başa düşmüşük, valla başa düşməmişik. Bilirik, hamımız bilirik. Hamımız bilirik ki, hamımızın cənazəsi, hər birimizin cənazəsi kiminsə çiynində gedəcək. Amma onu başa düşməmişik. Əl-əleyhissalam görün, nə gözəl təbir eləyir. Buyurur ki, İnnəd dünya qəd tərəhələt mudbirə və innəl ahirətə qəd tərəhələt mudbirə. Buyurur ki, dünya getməkdədir. Gözəl təbirlərdən istifadə. Dünya getmək halındadır, ahirət gəlməkdədir. Dünya da hərəkətdədir, ahirət də. Dünyanın arxası bizədir, ahirətin üzü bizə tərəfdir. Birindən uzaqlaşıb birinə yaxınlaşmaqda. Saniyələr gedir indi, elə? Saniyələr gedir, hər an azalmaqdadır dünya həyatımız. Ahirət isə bizə tərəf gəlməkdədir. Biz bu dünyaya gələndən, doğulandan dünya azalmaqdadır. Doğulduğumuz andan saniyələr bizim əleyhimizə işləyir. Dalıca buyurur, وَلِكُلِّ مِنْهُمَا بَنُونَ Dünyanın öz balaları var, ahirətin öz balaları. Fəkunu min əbnail ahirə və lə təkunu min əbnail dünya. Buyurur, ahirət övladları olun, əl-əl-əsəlam. Dünya balaları olmayın, dünyanın övladları olmayın. Nəsib olsun bizə Allahdan istəyək ki, Allah zamanın nə olduğunu anlamağı bu yaşda bizə qismət eləsin. Zəhmət çəkmək lazımdır bunun üçün. Adam bilsə ki, bu dünya müvəqqətidir, rahat yaşayar. Əbədiyyəti başa düşsə, əbədiyyət sevinci dünya qəmini ona unutturar, onun yadından çıxar. İnsan çox ürəyinə salmasın dünyanın qəmini. Çox ürəyinə salmasın. Çox bir şey istəyirik, elə bir əbədi qalacaq. Tutaq ki, olmasın. Nə qədər, nə müddət, nə böyük bir müddət çəkəcək. İstədiyimiz heç olmasın. Çox qısa bir müddət istədiyimizə çatmayaq. Alındı, alınsın, alınmasa da başa düşsək ki, müvəqqəti də o qədər də narahat olmalı. Hər bir dərddə, problemdə düşün ki, qarşıda əbədiyyət var. Günahdan çəkinmək çətindir, müvəqqətiliyini başa düşsək, asan olar bizim üçün. Hədis var, bir ləzzət ki, arxasıca əbədi əzab gəlir, harası ləzzət. Və bir əziyyət ki, arxasıca əbədi rahatlıq gəlir, harası əziyyət. İki sualla hər şeyi həll edir. Nuh Peyğəmbər deyir, dünya bir qapıdan girib otağa, bir qapıdan çıxmaq qədərdir. Nuh Peyğəmbər ki, ömrü 1000 ildən çox idi. Bunu deyirsə, biz də düşünək ki, 70 il görünədir, 80 il nədir? Heç nə bir andır. Az müddət biz burada qalacaq. Hamı səviyyəyə can atır ilə.
Heç kəs xoşlamır ona deyəsən sən ağılsız adamsan. Xoşuna gəlmir bu söz. Axmaq adamsan, üzr istəyirəm bu sözümə görə. Kimin xoşuna gəlir? Heç kəsin xoşuna gəlmir. Amma səviyyə nədir dini cəhətdən? Səviyyəni necə tərif eləmək olar? Əl-Əl-Əs-Səlam buyurur ki, əqəlun nas, insanların ən ağıllısı, ənzəruhun fil əvaqib. Daha çox ahirətə, axırıncı, aqibətə diqqət edənlərdir. Kim ki, aqibəti düşünür, o ən ağıllı adamdır. Ən ağıllı insanlar axırı görən insanlardır. Yəni, ahirətə nəzər eləyən insanlar. Bir adam ki, dünyadan yapışıb, bu əlamətdir ki, bu ağılsız adamdır. İmansız məsələsini demir, fikir verirsiniz. Biz elə bilirik ki, iman, imansızlıq məsələsidir. Əl-Əl-Əs-Səlam ağıl mövzusunu gətirir ortaya. Əl-Əl-Əs-Səlam küçəni, bazarı gəzib deyirdi, köçmək, köçmək, köçəcəksiniz bir gün. Bu saatdə şeyi niyə başa düşmürsünüz? Peyğəmbər, imamlarımız hamısı, İmam Hüseyin ağa nə qədər deyirdi Aşura günü ki, dünya bir körpüdür, körpü kimi bir şeydir. Keç gel, məqsəd başqa yerdədir. Və bunu insan başa düşərsə görər ki, dünya oyunundan başqa bir şeydir. Buyurur ki, fədxuluha xalidin, daxil olun cənnətə əbədi qalmaq üçün. Bu əbədi qalmaq sözün ki, insan eşitdi, o qədər şad olur ki, cənnət kisilir gözündə. Çünki insan bunu istəyir demişəm. Orada baxacaq ki, nə qısa müddət, bir saniyə üçün mən əbədiyyəti vermişəm bəziləri. Bu dünya bir saniyəymiş keçdi getdi, bu qədər əbədiyyət, bu qədər nimət əlimdən çıxdı. Bunu insan kaş ki, dünyadaykən anlaya, zaman məfhumunu başa düşə və düzgün dəyərləndirə.